Salam dostlar, Far Cry 4 qaldığımız yerdən davam edək. Bilmirəm, bölüm 13-dü ya da çox güman ya 13 ya da 14 olmalıdır ikisindən biri. Qaldığımız yerdən davam edək. Okay. Axırınca bilirsin, Nur zəng vurmuş ki, gələrsən yanıma. Əsas sujet xəttindən biri də Nurdur. Nurdur. Gedək Nurun yanına, Nur xanımın görək nə deyir. Amma üzündən Nur yağmır, adı Nur olsa da, deyim biləsiz konkret. Aha. Kiməsə işgəncə verirlər səhərdə. Girək. Başını bir heyvanlara verin, yesinlər. Ты должен убить Пола, ждать больше нельзя. Он уезжает. Сендер Пола öldürməlisən. Я буду твоим ailəmi xidmət etməlisən. Юму, Пейган, сдам тебе всех. Hamısını verəcəm sənə. Юму, Пейган. Сендер başın xarabdır. Мои родные. Mənim yaxınlarım, doğmalarım. Спаси их, прошу. Xahiş edirəm onları xilas et. Пол устраивает вечеринку в своём. Пол deyir. Əyləncə keçirir. Düzənləyir. Мясо ему привозят из соседней деревни. Это твой шанс. Доберёшься. Иди в комнату для допросов. Найдёшь его там. Okay. Kidnapping Paul Deppler. Paul Deppler'ı qaçırmaq, Gorod Boli. Ağır şey, şəhəri. Okey, 3049. Ora getmək üçün nə etməliyik biz? Baxaq görək hardadır. Woo! Ora getmək üçün birinci gedək, permission eləyək ora. Çünki burdan ora dünyanın axırıdır. Biz elə yarım saat yolumuz çəkəcəyik. Ondan sonra bir dəfəlik permission eləyək də. Necə dedim? Məncə çox gözəldir. Okey, çıxdıq, irəliyək. Bizə maşın verin. Hop, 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 hop. Kimdir bu? Nəzat sağda, öl görsün. Qəşən, bəyəndim zasadan. Mənə də qaqraz maşın lazım idi. Siz köməkli elədi, çox sağ olun. Okey, əyləcə maşına. Getdik. Getdik. Qaldı. Paul Deppler'ı qaçırmağa gedirik. Gedək görək nə olacaq. Amma yük maşınına minməliyik mən belə. Çünki ora yemək gedəcək. Həmin gecə üçün, düzənlənən gecə üçün, parti üçün. Ora da hop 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 hop. Okay, aydındır. Hər kəsin şəklini çəkdim. Mhm.
Etçin yoxdur ki. Hoppa, sürünək. Aha, qəşəng. Gittin. Okey. İnirik maşına minirik. Mineyim maşına. Okey. Kaşın. Sabal. Я навещу Пола. Привези живым, если сможешь. Beşlərin içində gedəcəm də belə deyək maşında. В последнее время в окрестностях пропало много людей. Так что если там есть пленники, помоги им выбраться, но не попадись. Ага, где orada şeyler de olacak. Nati. Işığı biraz açaq. Gözüm ağrıdı. Video. Svet tap aha qəşəng işığı biraz açdıq ay da şərəf gedək ev yox qəşəng diskoteka mahsı çalışdığımız gedər konkret siz olmalı heç kim xəbər olmaz varlığınızdan. Konkret səssiz olmalıyıq. Getdik. Bədəni gizlədim. Qeyni niyə? Atağı bura gizlətdik. Gəşəng. Hopa. Qusursan. Okey, xilas elə deyirsə, xilas elə. Başqa variantımız yoxdur. Давай, qaç. Давай, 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 давай. Deyir, давай, get ki, xilas ol. Mən sən xilas elədim, özün bilərsən, gedərsən. Gedməzsən. Peygamber
nədir, xəstələnəblər, amma hamısı peyqamindir. Çıxaq dama, ən təhlükəsiz yer dam. Aha. İçeride kiski sesler gelir. Öldürüm onu yoksa bilmirəm öldürürüm öldürmüyüm yani hala. Neyse gedeyim buradan yok. Bu evin üstünden gitme bize sərf eləmədi. Buradan gidelim. Неважно, сколько их мы употребили. У нас стабильный приток заключенных. В ближайшее время кризис поставок нам не грозит. Что? Беглым стреляй! Мой клинок готов! Пора пустить тебе кровь! Покончим с этим! Ага. Вот ты где! Он там долго не просидит! Взять его! Ay da, zadanya provalda. Oradan çıxdı ya o birisi. Bu qədər getdiyimiz, verdiyimiz əməklər boşa getdi. Niyə getdi? Yox, boşa getməyib. Yəni, getməyinə, amma azmaz da. Так, понятнее. Мы кучу народу перевели на твои эксперименты. Так мы скоро совсем без скота останемся. Неважно, скольких мы употребили. У нас стабильный приток заключенных. В ближайшее время кризис поставок нам не грозит. Mm-hmm.
Ага. Не хочу домой. Попросился еще раз с патрулем. Ayda bura har necə gedim onu desə mən. Da, opet. Oho. Adır çot. Dişat buda. Oho. Выходи отсюда, не попадись. Давай, давай, кач, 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 кач. Ага. Найдите, кто это сделал. Ясно. Будьте начеку. Мы не знаем, что там. Прикройте, иду наверх. Будьте начеку. Хампус смеял, где Хампус смеял. Я знаю, ты где-то тут. А, ну он был. Он скрылся. Задание провалено. Окей, эйби йок. Сейчас оду заложникları xilas elədik. Ordan başlasa əl olar. Я освободил заложников. Да, все, конечно. Каждый спасенный – это еще один солдат в нашей армии. Теперь закончи дело. Окей. Çatırıq. Deplo. Aha. Aha. Gəldik. Всё, сюжет хатты. Окей. Yaxşı, görsən kömək eləyirdi, özü girəcək ora. Aha, başlandı məşğul keçirəcək ki, ya o da. Ay, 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 qəşək. Sıralışka, kək dilə? O, zəmiçiyyəti. Prosta çiviyyət. Нет, нет, нет. Нет, я понимаю. Солнышко, я понимаю, но я не могу. Я на очень важном собрании. Ладно. Да ничего, ничего. Дай ей трубочку. Да нет, все хорошо. Давай.
Подожди минутку. Привет, Эшли. Я тут за что первый бөлümdə мен demişdim, şəkil göstərməsə. Paul'un qızı. Bu həmin o qızla danışır. Уже ложишься? Зубы почистила? Минимум 10? Ну просто прелесть. Поцелуешь от меня маму? Ты же знаешь, когда меня нет, ты у нас в доме за главное. Конечно, да, но у папочки работа. Подарок? Конечно. Чего ты хочешь? Кольцо? Нет, подходящего для моей красавицы пока не нашел. Может, что-нибудь еще? Ожерелье? О, золотое ожерелье. Ты знаешь, кажется, как раз такое я тут видел. Да, конечно, блестящее. Теперь папе снова пора работать, ладно? Я тебя. Да. Чмоки-чмоки, и пусть клопы тебя не кусают. Все. Пока, зайка. Прошу прощения. Ага. Это моя дочка. Ага. Но заставлять ждать не в моих правилах, так что... исправляться. Şimdi, Лиза... Ага. Салам! Ты? Сан? Ага. Ала, гей. Get Elvida. Okay. Kaldıraq, kolu kaldıraq, kol duplu. Kol duplu aparmaq. Ol, gəl gedək. Oradan çıxırıq yer anı. Tamam. Bu gedək. Я убью тебя, сраныч. Kırgın başladı. Oradan çıxmağın vaxtıdır. Buradan yox, yox. Ha, buradan, buradan. Aha. Qəşəng. Ага. Кашан арана ца. Арадан чыхак, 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 чыхак. Пол калдырмыш. Еже сал,
Быстрее! Ты что? Ага. Он наверху! Ага! Ага, чыгар аран, чыгар, чыгар, чыгар. Ты хуже, чем ничего! Кашняч. Алла. Пол де флёр. Пол, сэнэ машина гуайдан, о? Зэгэ тэлэсмэ. Ага. Кыргынлар төрәтмәй бурда. Пол, дефлёр, дефлёр, дефлёр. Sen de öldürdük. Aha. Elbette kurtarak, kurtarak düşsense kurtarak burada ne problem? Ne problem var ki burada da niye? Aha, arxanca gəlirəm, aha. Qadeş. Okey. Nəsə, da bəs. Aparaq faldo işləri bura. Usta bitdi. Alam, usta bitdi. Davay. Aç qapını. Aç bagajını. Qoyura. Əlinə çək. Все, окей. Оу, кетик. Опа. Аджай? Аджай? Приятель, зачем ты так? Аташ, какаш, не обеляденся? Привет тебе от Нур. С Нурдан сана салам ва. Нур? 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 Нур?
Ай, ну рез, да. Фильмены, я лишь на. Она все думает, что семья жива. Diro ile bir 10 alet sağdı, biz onları çok da öldürmüşük. Bomba mahnıdır. Bu mahnı yeri gelmişken, bu mahnının sılkasında atacağım aşağıda. Kulağı sarsız, başka YouTube kanalına sılka atacağım. Çok danışma, nasıl ben nasıl danışsa. Aha. Bir sağ. Странно, что ты его не убил. Bir çok garip bir şey öldürmemiş. Пусть обживается. Кто это сделал? Тупые дикари. Пустите. Стойте. Стойте, мобильник. Аджай, мобильник у меня в заднем кармане. Дай мобильник, прошу. Аджай, прошу. Пожалуйста, мне нужен телефон. Отвалите, макаки. Эшли. Эшли, папочка тут. Спасибо, Аджай. Çok sağ ol, Аджай. За нами должок. А Пол наша забота. Пол'dır bizim işimiz. Скучать ему не дадим. Bir onu darmağa koymayacağız. Okey. Gorod Bolu, ağır şehir. Okey. İndi birisi ne inek? Xərtə. Xərtə. Gidə görə. Gidə bir dənə şangırlanı keçək, şangırlı. Şangırla. Şangırla. Okey, açıldı, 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 alırım. Aha, aldıq. Oy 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 oy, yox yox, sat satdıq. Sat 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 sat. Sat sat sat. Sat sat. Çox qəşəng satdıq. Sən də satdıq, oldu əla. Okey. Помогите! Yeri get şimdi. Отомстите. Gələmirəm kömək. Yeri get. Mənə şangırla lazımdır. Şangır, bangır, angır. Şangırlı. Şangırlıya gedək. Gedək, gedməyəcəyik, gedək. Недавно я был в Америке. Разыскал могилу Ишвари. Но не смог навестить ее после всего, что было. Когда близкие умирают, ты сожалеешь обо всех мелких ссорах. Я был там с Деплером, точнее, Полом Хармоном. Он пригласил меня домой, познакомил со своей семьей. Знаешь, он преданный муж и заботливый отец. Я завидовал ему белой завистью. Мы отправились в школу его дочери. У них там был отчетный концерт, где выступала его дорогая Эшли. Светоч его жизни. В глазах Пола стояли слезы гордости. И я подумал, а что если бы я поехал в Ишвари? И если бы это ты? Ты, запинаясь, барабанил по клавишам, а я прижимал к мокрым глазам камеру, боясь упустить момент. Запоздалые сожаления, Аджай. Самые горькие. Başa düşməm, ora necə gedəyim mən? Ora necə gedəyim? Şu...
Леопард! Ага, не да, леопарда. Доушан, он бада сэнди, дэн леопарда. Корпусан. Vay zibilə qalsın, necə gedir ora, bala? Ha, burdan. Okey, qalxaq. Qalxaq. İrəli. Oh. Qəşəm. Çıxaq ora. Çıxaq, o birisini atacaq indi. Qəşəm atdıq. Qəşək. Hop, hop. Okay. Hoppa, qəşəng. Кошач. Окей. Орел, Элла, конкрет, карта вахтана гелди. Ага. Səslər, görüşü səslər gəlir. Vso, Şangırla. Aha, demonlar. Demon 1, demon 2, demon 3. Aha, Lotka'nın geldik Şangırlı'ya. Su tersine akır, yukarı kalk. Bir karol mənə zadanı verir ki, Şangırlı'nı tapın ve geri kaydırır. अपने रास्ते और शंग्रीला के भविष्य को आपस में जुड़ा हुआ महसूस कर सकता था। मैं भी जो हूँ शंग्रीला ना किसी ने भी नहीं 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 जरूर। तो हाँ कैसे? पहले ये पहले ये बोलता था। Kral çoxların deyir Şangırlanı tapmağa göndərmişdi. Yığılır və vaxtı zəiflədir, başa düşdüm. Sıfıra yaxınlaşana qədər vaxt gedəcək. Okey. Aha.
Давай, get tut onu, vəhş kimi. Parçala onu. Parçala onu. Hala. Aha. Aşağı. Hamısını parçaladım. Davay, tut onu. Davay, onu da tut. Bu qutarmaq bilmir bu şangırla mangırla. Ayda qaranlıq oldu. Şangırlı mangırlı. Amma buradan qayıtdıq. Gəl, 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 pələng. Gəl, ay pələng. Başa düşmədim. Okey, buradan. Biraz mənə qəribə gəlir, bu çatmaz deyəm, haa, ora gedməliyik. Okey. Gedə, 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 pələ ayağıma dolaşma, ey. Aha. Qəşək. Girdik, buradan qapıdan girdik. Ha, biz haradan girdik? Oradan girdik, bizi buraxdı, okey. Aklıma, əhlima. Qəşəng. Məndən qaçmayın. Abi, abi cahil. Meri cahil. Aklıma, aha, sən də buradasın. Şəkotə qaçıb düşdü, ölə. Şərəfsiz. Oh.
buna göre. Şeytan da bildiğimiz şeytanlar. Aha. Aha, para. Kaşınç. Burada bunu aha belə oradan gəldik hara girək bəşə buna girək Ada hara girirsən? Gel buraya girək. Davay, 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 davay. Ay zibi. Bayağı üstümüzə şey hansı şey gəldi. Qəşəng, fələng gəl, fələng, fələng, fələng. Açsın görək. Açıldı. Yuxarıdan gəlir deyəsən. Qəşəng. Akrama, gəl. Qəşəng
Таро. Arda dev, hardan vururlar. Ay zibi. Pələngin dolmağını gözləyir. Gəlir. Vur, vur, vur. Aa. Aa. Oy. Quş gəlir, yuxarıdan quş gəlirsin bizə. A, boydadı o kişi. Belə. Jeton Naimnikov. Heç Naimnikov jetonu V-ni basıb istifadə eləməmiş ki, heç konkret. Yəni ehtiyac olmayıb, bacarmışam ona görə. Klaviaturanı arada təmizləyin. Mışqanı da elə arada təmizləyin. Okey, ikinci buxankanı da qoydu, yerləşdir deyirlər. 3 dənə buxanka qalıb, 3 dənə şanqırla qalıb. Belə. Yaşı. Tamam, evə gəlir acı. Aha. Oy, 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 oy. Abi, aklım an. Belə millət.
Bu bölümü de yekunlaşdırım. Videolarımı beğenmeyi unutmayın. Sosial şəbəkələrdə mənə dəstək olun. Xüsusilə YouTube videolarımı sosial şəbəkələrdə paylaşın. YouTube üzərində təbii ki. Və ən əsası kanalıma abunə olun. Növbəti bölümdə görüşənə dək özünüzə yaxşı baxın. Allah amanında.